Salamu aleyküm ve rahmetullah barakat değerli izleyiciler. Elhamdülillah sizleri hoş gördük. Yəqin ki siz inşallah videolarda eşidirsiniz ki mən qoyun saxlayıram ve bir neçə dəfə kommentariyada yazıblar ki qoyun barəsində çekiliş et. Deməli bu təxminən 4-5 aylık toğludur, qala cinsidir. Bir neçə gündür bu heyvan yəni halsızdır. Yani o kadar yaxşı özünü göstermir. Elə bildim ki gün vurub. Ama dünən baktım gördüm ki heyvanın ağzında dəyişiklik var. Yani dodaq çıxışında dəyişiklik var. Sanki sifəti dəvə sifətini alıb. Və baktım gördüm ki tutdum. Baktım gördüm ki ağzın içi belə yara salıb. Dodağlarının, baba dodağların üstü içi yara salıb. Düz heç biz nə qədər qoyun saxlamışıq. Daha doğrusu atam, mən belə bir əlamət görmədim. Zəng vurdum bir təsərrüfatçıya, yaxın təsərrüfatçı. O mənə dedi ki, ola bilər tikanlıqda otarmısa. Amma yenə də bu real söhbət olmadı. Çünki dikan batar bir tərəfini, yəni ki yara çıxar. Amma bu tam bütün ağzı, hətta da dodağının içisi bayrı yaradır. Deməli şurada Hanı qəsəbəsində daha təcrübəli, daha çoxdandan saxlayan bir təsərrüfatçı tanıyıram, təzə tanış olmuşam, ona zəng vurdum. Bu halı ona danışdım. O mənə dedi ki, götür 3%'lik periksi, gündə 3-4 dəfə yara yerlərini yüklə. Yəni, düzdür, məndə bu dəqiqə böyük şpris olmadığına görə mən 10 qramlıq şprisə çəkmişəm və dedi, çəkirsən şprisə, iynəsini də üstünə qoyursan ki, çox axıb getməsin. İnşallah tədbiq eləyək, sağalsa nə gözəl. Biləcəyik ki, bu onun dərmanıdır. Sağalmaza başqa bir metod axtaracaq. Amma yenə də sizə xatırladıram ki, bu barədə nəsə bilirsinizsə, xahiş edirəm, mənə yazın. İnşallah mən başlayayım onun dodağını, yaralarını təmizləməyə. Həmçində o Kürdahanda yaşayan təsərrüfatçı məndən soruşdu ki, ağzı köpüyü salır, dedim bəli. O mənə dedi ki, periksini elə. Amma mən ondan soruşdum ki, bu nə xəstəlidir? Düz o mənə heç nə demədi. Dedi ki, bu hal bunlarda baş verir. Bax, belə dəyərli izləyəcək. İnşallah, indi bir görün bu, daha doğrusu 10 qramlı şifristir. Düz heyvan narahatdır. Mən ondan da çox narahatam bu dəvə. Bax, belə dəyərli izləyicilər. İnşallah 10 qram bəsəlidir. Allaha amanət olun. Əssalamu aleyküm və rahmetullah barakatuhu. Sizləri xoş gördük, dəyərli izləyicilər. Gördüyünüz həminki toğludur. Təxminən 20 dəqiqə bundan qabaq ağzının yarılarına periks vurmuşam. İndi gördüyünüz ki, nə qəşən yiyir. Amma periksdən qabaq bu belə yemirdi. Sanki ağzına nəsə götürürdü və ağzı köpüklənirdi, yiyə bilmirdi. Elhamdülillah. Birinci dəfəyə effekt verdi. Amma fikir verin, biraz çətinlik çəkir yeməyə. İnşallah bir-iki günə gəndə çəkiliş olacaq, sinə bölüşəcəyik. Allaha amanət olun. Əssalamu aleyküm və rahmetullah barakatuhu.